Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 25-i 2025-ci il. Buyurun baxın, 3 baş yan balalı inək satılır. Videoya sona qədər baxın, mallardan tam məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə bir həftə doğub, birinci qarına doğub, dişi balalıdır. Südü səhər axşam 7-8 litr, qiyməti 2650 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə 3-cü qarına doğub, dişi balalıdır. Südü səhər axşam 15-16 litr, qiyməti 3000 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Videoya sona qədər baxın. Mallardan tam məlumatınız olsun. Mallar da maşallah olsun gördüyünüz kimi super mallardır. Kim almaq istəyirsə getsin yerində sağsın, yoxlasın, alsın. Əmcəkləri uzun, sağmağa rahat, görürsüz də, mal göz qabağındadır. Kim də almaq istəsə gedib yerində sağıb, yoxlayıb ala bilər. Əziz qardaşlar, gördüyünüz bu inəkdən mal sahibinin dediyinə görə birinci qarına doğub, erkək balalıdır, 15 gündür doğub, südü səhər axşam hal-hazırda 7-8 litr, qiyməti 2650 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Özünüzü də görürsüz, cavan maldır, maşallah olsun. Kim almaq istəsə əlaqə saxlasın, getsin yerində alsın, sağsın, yoxlasın. Ünvan da Cəllabad rayonu. Almaq istəyənlər buyurub əlaqə saxlaya bilər. Əlaqə nömrəmiz səhifədə qeyd olunub əziz qardaşlar.